1991-ci ilin dekabrın 27-sində Çin Xalq Respublikasının Azərbaycanın müstəqilliyini tanıması iki ölkə arasında diplomatik münasibətlərin formalaşdırılmasına gedən yol kimi qiymətləndirilir. Təsadüfi deyil ki, 1992-ci ilin aprelin 2-sində diplomatik əlaqələrin qurulması münasibətlərin yeni mərhələyə qədəm qoyması demək idi. Əlaqələrin gücləndirilməsi və müxtəlif sektorlar üzrə şaxələndirilməsinin təməli isə səfirliklərin açılması ilə bağlıdır. 1992-ci ildə Çinin Azərbaycanda, bir ildən sonra, yəni 3 sentyabr 1993-cü ildə isə ölkəmizin Çində səfirliyi fəaliyyətə başlayıb. Diplomatik dəyişikliklər fonunda sürətlə inkişaf etməkdə olan Bakı-Pekin münasibətləri bugün özünün ən ali pilləsinə qədəm qoyub. Hər iki ölkə strateji ticarət tərəfdaşlığı meyillərinə malikdir. Misal üçün, 2024-cü il üzrə ticarət dövriyyəsində nə az, nə çox düz 21% artım qeydə alınıb. Hökumətlər arasında digərinin taleyinə, tarixi keçmişinə həssaslıq da özünü kifayət qədər aydın nümayiş etdirir. Məsələn, Ermənistanın Azərbaycan torpaqlarını 30 il işğal altında saxladığı bir vaxtda Çinin aparıcı media orqanlarının manşetlərində mütəmadi olaraq bu mövzu yer alırdı. Rəsmi Pekinin müzəffər ordumuzun 44 günlük şanlı zəfərinə strateji tərəfdaş və dost ölkənin paytaxtı kimi müsbət reaksiyası əlaqələrin təşəkkülü kontekstindən daha aydın izah olunur. Aprelin 16-sında paytaxt Bakıda Azərbaycan-Çin hökumətlərarası ticarət-iqtisadi əməkdaşlıq komissiyasının 10-cu iclasının keçirilməsi də sadalanan nüanslara ciddi nümunə ola bilər. Komissiyanın həmsədri, baş nazirin müavini Şahin Mustafayevin vurğuladığı kimi tərəflər arasında səmərəli əməkdaşlıq əlaqələri qurulub və bu əməkdaşlığın işğaldan azad edilmiş ərazilərin bərpasında özünü daha qabarıq şəkildə nümayiş etdirəcəyi gözlənilir. Çin Xalq Respublikası həmişə Azərbaycanın ərazi bütövlüyünü tanımır, yəni Qarabağı Azərbaycanın bir hissəsi kimi qəbul etmiş. O bir tərəfdən də bildiyiniz kimi Azərbaycan vahid Çin, yəni Tayvan adasında Çin Xalq Respublikasının bir hissəsi kimi qəbul etmişdir və bundan əlaqədar Azərbaycan Xarici İşlər Naziri dəfələrlə bəyanat vermişdir. Yəni Azərbaycan bildiyiniz kimi Orta Yol koridorunda, yəni bu logistik yolda bir kənar proyektində vardır və yəqin ki, Cənab Prezidentin Çin Xalq Respublikası səfəri ərəfəsində bu iki dövlət arasında olan münasibətlərin yeni bir mərhələsinin şahidi olacaq. Prezident İlham Əliyevin mütəmadi olaraq strateji məsələlərlə bağlı Çin mətbuatına açıqlamaları da dövlət başçısının bu ölkə və hökumətinə etimadının yüksək göstəricisidir. Proqnozlar onu deməyə əsas verir ki, mövcud imkan və geosiyasi reallıqlar ikitərəfli əlaqələrin yüksələn xətt üzrə inkişafını daha da stimullaşdıracaq. Çin Cənubi Qafqaz siyasətini həyata keçirərkən Azərbaycanla bu istiqamətlərdə əlaqələrin inkişafını əsas prioritet hesab edir və Çinlə əlaqələri inkişaf etdirməsi məhz Azərbaycanın iqtisadi inkişafına, həmçinin şərqlə qərbi arasında bir balans yaratmağa gətirib çıxaracaq. Bu, Azərbaycan xarici siyasətinin uğurudur və Azərbaycanın iqtisadi təhlükəsinin təmin edilməsi istiqamətində mühüm addımdır. Düşünürəm ki, yeni siyasi mərhələdə Çin-Azərbaycan əlaqələri daha da inkişaf edəcək. Aprelin 17-sində Prezident İlham Əliyevin Çin Xalq Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Lu Meiyin etimadnaməsini qəbul etməsi ölkəmizin vahid Çin siyasi kursunun daha bir göstəricisidir. Zeynəb Mirzəyeva, Real.